Əziz və hörmətli izləyicilərimiz, hər kəsdən xahişimiz videomuzu bəyənək və abunə olaq ki, yeni xəbərlərdən hər kəs xəbərdar olsun. Öncədən təşəkkürlər. Müharibə qaçılmazdır. Qarabağda 20 qəsli müharibə başlayacaq. Qarabağda şübhəsiz ki, hərbi əməliyyatların eskalasiyası mümkündür. Amma cəbhədə vəziyyətin nə vaxt gərginləşəcəyini deyə bilmirəm. Mən hesab edirəm ki, eskalasiya yekunda praktik olaraq qaçılmazdır, çünki tərəflər arasında ciddi danışıqlar yoxdur. Tərəflərin mövqeləri tamamilə uyğun gəlmir. Hesab edirəm ki, Qarabağda müharibə alovlanacaq. Bunu Rus hərbi ekspert Pavel Felgenqayr deyib. Onun sözlərinə görə hər iki ölkə hərbi sahədə güc toplayır. Ekspert hesab edir ki, Qarabağda gec-tez toqquşma olacaq. Cəbhədə toqquşmanın hansı tərəfin təşəbbüsü ilə başlayacağını deyə bilmərəm. Ancaq bu müharibə çox qısa müddətli olacaq. Bununla yanaşı apreldə baş verən 4 günlük müharibə kimi 20 qəsli olacaq. Ən azından biz müharibənin uzun müddətli olmaması üçün ümid edirik. Hər iki tərəf yeni silahlar alır. Hər iki tərəfi müəyyən mənada 4 günlük müharibənin nəticələri qane etməyib. Ermənistan tərəfi apreldə itirilən torpaqları qaytarmaq, Azərbaycan tərəfi isə işğal olunan torpaqları tamamilə azad etməyə çalışacaq. Xankəndidə ermənilər bayram edə bilməyiblər. Onun əvəzində 2-ci Qarabağ müharibəsində itirdikləri hərbçilərin məzarlarını ziyarət ediblər. Konkret Az Baku TV istinadən xəbər verir ki, onlar nə parad, nə şənlik, nə də başqa tədbir edə bilməyiblər. Ermənilər musiqili yürüş əvəzinə qəbristanlığı üst tutublar. Ermənistan parlamentinin deputatı Aregnaz Manukyan ölkə hakimiyyətini tənqid edib. Konkret Az Ermənistan kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, deputat qondarma rejiminin yaradılmasının 30 illi ilə bağlı tədbirlərdə prezident Armen Sarkisyan, başnazir Nikol Paşinyan və spiker Alen Simonyanın iştirak etməməsinin səbəbini izah edib. Qarabağdakı müstəqillik tədbirinə Ermənistanın 3 ən yüksək vəzifəli şəxsi qatılmayıb. Bu misli görünəmiş hadisədir. Müharibədən sonra yalnız Xarici İşlər Naziri Ara Ayvazyan Qarabağa getmişdi. Bundan sonra Əliyev bu halların təkrar olunacağı halda reaksiya verəcəklərini bildirdi. Bu sözlərdən sonra Qarabağa səfərlər dayandırıldı. Nikol Paşinyanın 3 illik hakimiyyətinin nəticələri bunlardı. Qanlı nəticələr deyə Aregnaz Manukyan yazıb. Ermənistan Xarici İşlər Naziri Ararat Mirzoyanın Rusiyanın RIA Xəbər Agentliyinə müsahibəsində ölkəsinin bugünə dək sərgilədiyi ənənəvi beynəlxalq hüquq azidir və Azərbaycana qarşı ərazi iddialarını əks etdirən mövqeyi rəsmi Bakıya əsas verir ki, Ermənistana qarşı daha adekvat addımlar atsın, hətta sülhə məcbur etmə əməliyyatı ilə bağlı xəbərdarlıqlar etsin. Bu sözləri Axaraz açıqlamasında politoloq Qabil Hüseynli Ermənistan Xarici İşlər Naziri Ararat Mirzoyanın RIA Agentliyinə müsahibəsini şərh edərkən deyib. Onun sözlərinə görə məğlub bir ölkənin Xarici İşlər Naziri kimi Ararat Mirzoyanın beynəlxalq hüquqa zidd və Azərbaycana qarşı ərazi iddialarını əks etdirən mövqe sərgiləməsi olduqca gülüncüdür. Sual yaranır. 10 noyabr bəyanatı nədir? Mirzoyan anlayırmı ki, bu Ermənistanın Rusiyanın şahidliyi ilə imzaladığı kapitulyasiya aktıdır. Bu bəyanatı Ermənistan baş naziri Nikol Paşinyan imzalayıb. Onun imzası erməni xalqının iradəsidir. Özü də erməni xalqı ki, Paşinyanı inqilabla hakimiyyətə gətirib, 44 günlük müharibədə məğlub olmasına baxmayaraq yenidən seçkilərdə qalib edib. Mirzoyanın bütün bunlara baxmayaraq bugün yeni Azərbaycana qarşı ərazi iddiaları ilə çıxış etməsi ondan xəbər verir ki, bu şəxs ya baş nazir Nikol Paşinyanın hakimiyyətini, siyasi iradəsini tanımır ya da rəsmi İrəvan yeni bir müharibənin arzusundadır. Politoloqun sözlərinə görə lazım gələrsə, Ermənistanı sülhə məcbur etmə əməliyyatlarına başlaya bilərik. Ölkəmiz dəfələrlə beynəlxalq hüquq prinsipləri əsasında Ermənistanla münasibətləri normallaşdırmaq tərəfdarı olduğunu bəyan edib. Ermənistan tərəfinin revanşist bəyanat və davranışları isə bu ölkənin hələ də beynəlxalq hüququ tanımadığını sübut edir. Belə ölkə ilə münasibətləri normallaşdırmaq olar. Müharibə bir ölkənin ən son əl atmalı olduğu vasitədir. Lakin qarşı tərəfdə sülhdən, dialoqdan anlamırsa, edilə biləcək başqa şey yoxdur. Rəsmi İrəvan bu cür əsassız iddialarla çıxış etməyə davam etsə, Azərbaycana qarşı ərazi iddialarının imtina etməsi veriləcək cavab müharibədir. Rusiya sülh məramları Qarabağda növbəti dəfə hərbi təlim keçirib. Təlimlərin iki məqsədi açıqlanır. Birincisi, dron hücumlarının qarşısını almaq. İkincisi, Laçın dəhlizindəki nəzarət buraxılış məntəqələrində təhlükəsizliyi təmin etmək. Ruslar Qarabağda indiyə qədər keçirdikləri təlimlərə sülh məramlılar yalnız mandatlarının hüdudları çərçivəsində və özünü müdafiə məqsədi ilə silah istifadə edə bilərlər prinsipi çərçivəsində don geyindirə bunları özünü müdafiə zərurəti yaranmasına hazırlıq kimi təqdim edə bilərlər. Lakin bu təlimlər birbaşa Bakıya ünvanlanmış mesajdır. Birincisi, Bakı-Laçın dəhlizinin humanitar məqsədlər üçün istifadə edilməməsindən narazıdır və dəhlizə vizual nəzarəti artırır. Ruslar dəhlizin təhlükəsizliyini təmin etmək təlimi ilə Bakıya həm nəzarəti gücləndirdiyini, həm də özünün hakim olduğunu göstərir.
İkincisi, 44 günlük müharibədə dronlardan istifadə edən Azərbaycanın mümkün antiterror əməliyyatlarında yeni PUA-ları işə salması mümkündür. Moskva bilir ki, Azərbaycan Rus sülh məramlılarına atəş açmayacaq. Mümkün antiterror əməliyyatları da ermənilərin qanunsuz postlarına qarşı ola bilər. Buna baxmayaraq, mümkün dron hücumlarına qarşı təlimlə Bakı əməliyyatlara qarşı olduğu mesajını verir. Ermənistanın sabiq prezidenti Serj Sarkisyan deyəsən 44 günlük müharibədə Ermənistan ordusunun dəmir yumruqla paramparça edildiyini, qalıqlarının Bakıda hərbi qənimətlər parkında sərgiləndiyini bildiyi halda yenidən müharibə abhavasına girib. Yeni Sabah az xəbər verir ki, sabiq prezident Sputnik Armeniya müsahibəsində bildirib ki, 44 günlük müharibə zamanı Ermənistan Azərbaycan ordusuna qarşı qalib gələ bilərdi. Müharibə başlarsa bu dəfə də qalib gəlmək olar. Əgər Ermənistanın mövcud hakimiyyəti ordunu gözdən salmalar, şəxsi heyətdən təmizləmə aparmasalar, təcrübəli komandirləri oradan konformistlərlə əvəz etməsələr, ordunu bu qədər vasvası idarə etməsələr və yalan vədlər vermizlərsə. Maraqlıdır ki, ölkəsinin kapitulyasiya aktı imzaladığını Azərbaycan prezidenti İlham Əliyevin Qarabağ münaqişəsi yoxdur, status cəhənnəmə getdi səsləndirdiyi, bütün dünyanın eşitdiyi bir bəyanatı eşitməməzliyə vuraraq, bugün yalnız bir status ola bilər, bu Azərbaycandan kənarda təhlükəsizlikdir. Dağlıq Qarabağ xalqının buna haqqı var deməsi, statusla bağlı danışıqlar yaxın keçmişin kədərli təcrübəsini gözümüzün qabağında saxlayaraq bu əhəmiyyətsiz hüququn beynəlxalq səviyyədə möhkəmləndirilməsinə yönəlməlidir sərsəm açıqlaması. Ondan xəbər verir ki, Sarkisyan Ermənistanda daha da çox 44 günlük müharibədə məhv olan ermənilərdən daha da artığının Azərbaycan əsgərinin gülləsinə tuş gətirməkdə maraqlıdır. Millət vəkili Pərvin Kərimzadə bildirib ki, Serj Sarkisyan hakimiyyəti olduğu dövrdə Ermənistan dövlət olaraq iqtisadi-siyasi çöküşün ən ağır formasını yaşayıb. 44 günlük 2-ci Qarabağ müharibəsi ilə Azərbaycan Ermənistana elə bir zərbə vurdu ki, bundan sonra 10 illiklər lazımdır ki, ölkəni normal bir vəziyyətə sala bilsinlər. Bu da çətin bir məsələdir. Əhalinin yoxsulluq həddindən aşağı dolanışığı müharibədə məhv olan orada ölən erməni əsgərləri 10 mindən artıq yaralıb. Hansı maliyyə dayaqları ilə ölkəni ayaqda tutmağa çalışacaqlar? Əgər gözlərini Avropa və Amerikadakı erməni lobbisinə dikiblərsə, artıq onlar anlayırlar ki, dilənçiliklə toplayıb İrəvana göndərdikləri milyonların müsbət nəticəsi yoxdur. Millət vəkili qeyd edib ki, Ermənistan ordusu 1-ci Qabağ müharibəsində öz gücünə deyil havadarlarının əsasən də Rusiyanın Ermənistandakı hərbi bazasından əldə olunan silahlar, tanklar, toplar, raketlər hesabına Azərbaycanın Qarabağda daxil olmaqla 20% torpaqların işğal etmişdi. Amma 44 günlük 2-ci Qarabağ vətən müharibəsində Azərbaycan ordusu 30 il müasir silahlarla silahlandırılan Ermənistan ordusunu darmadağın etdi. Onun bütün hərbi arsenalını sıradan çıxardı. Müharibədə 10 min erməni əsgər və zabir Azərbaycan ordusunun 25 nəfərlik bir taqımı qarşısından qaçaraq fərari vəziyyətə düşdü. Hansı ordu ilə Azərbaycana meydan oxuyur Sarkisyan? Görünür, 44 günlük müharibə Sarkisyana və onun kimi düşünənlərə dərs olmadı. Bütün dünya gördü ki, Azərbaycan BMT-nin 30 ildir həyata keçirə bilmədiyi qətnamələri tək başına öz gücünə həyata keçirdi. Bundan sonra da əgər Ermənistanda şovinist müharibə abu-havası olarsa, o zaman bir daha dəmir yumruğun zərbələri başlarına enmiş olacaq. Pərvin Kərimzadə bildirib ki, Azərbaycan Respublikasının Prezidenti Ali Baş Komandan İlham Əliyevin bəyan etdiyi kimi Dağlıq Qarabağ adlı bir münaqə yoxdur və Azərbaycan belə bir münaqişəyə öz gücü hesabına son qoyub. Bundan sonra Ermənistan daha çox bölgədə sülhə və normal qonşuluq münasibətləri içərisində yaşamağın yollarını axtarmalıdır. Yox, əgər bir daha hansısa beynəlxalq müstəvidə nə isə qabartmağa çalışacaqlarsa, bu daha çox onların bölgədə baş verən yeniliklərdən kənarda qalmasına rəvac verəcək. Amma görünən odur ki, Ermənistanın baş naziri Nikol Paşinyan xələflərindən fərqli olaraq Ermənistanı düşdüyü dalandan çıxarmağa meyillidir. Paşinyan Sarkisyandan fərqli olaraq Azərbaycanla sərhədlərin müəyyənləşməsinə, Zəngəzur dəhlizinin açılmasına yönəlik təşəbbüsləri dəstəkləyib addımlar atarsa, o zaman müsbət mənada regional kommunikasiyaların işlənməsi mümkünləşəcəkdir.